zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Zelenski Buçadakı qətliyama görə Rus əsker analarına səslənib. Görün necə əclaflar böyütmüsünüz. Gündemaz xəbər verir ki, Ukrayna Prezidenti Volodymyr Zelenski Kiyev vilayətinin Buça şəhəri Rus işğalçılarından azad edildikdən sonra oradan dəhşətli fotolar nümayiş etdirib. Buxarest NATO samitinin bəyannaməsi 3 aprel 14 ilə əvvəl qarşısını almaq şansı var idi ki, Rusiya gəlməsin. Buça Kiyev vilayəti. Artıq Rusiya gəlib, dövlət başçısı Telegramda bildirib. Eyni zamanda o, Rus analarına müraciət edib. Rusiya hərbiçilərinin analarına səslənirəm, görün necə əclaflar yetişdirmişsiniz. Qatillər, qarətçilər, cəlladlar deyə Zelenski əlavə edib.